Her vaktiniz hayırlı olsun. İçtimai televizyonu izleyen birbirinden değerli, birbirinden aziz, birbirinden sevimli izleyicilerimiz. Hoş gelmişsiniz. Sefalar getirmişsiniz. Şenlik getirmişsiniz. Bugün özel bir gündü usta. Bəli, salam hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Səni də xoş gördük. Çox təşəkkür edirəm. Çox sağ ol. Tam yaxşıyam. Simek bizim baş sponsorumuzdur. Simek'e teşekkürler. Teşekkürler. Ve Baby Zuzu'ya çok çok teşekkür ederim. Simek'in yeni soyducusu gelir. Aha. Gabyanı gelir. Simek'in yeni bir hava çekeni gelir. Simek daima yenilenir. Yenilenir. Bugün usam ne hazırlıyoruz, ne pişiririz? Bugün salata edirəm. Bilərzik salatı. Salatı. Bilərzik. Bəli. Bundan sonra taxa bilərəm qoluma bilərzik salatı. Neler var içerisinde? Yok, salattan yok, tortu indi biraz orada tamamlama işleri istəyirəm eləyəm. Ha, tortla başlamak istəyirsən. Nı, o kadar. Ben, ne deyip dayanırım. Ama fikirləşdirəm, məndə nı yoxdur. Çiçək. Bak, o bir saat ne deyim, şəhla. Yoxdur. Hakkas yoxdur. Sən bir xan usta, ama sən də ad günün olsa, sən mənə bir 5 gün bundan qabaq yazardın kədi ya. Neyse, nı bilmək var burada ama. Biraz gözləyək, səbirli olan. Biraz gözləyəm, elə mi? Bəli, bəli. Bu nının qoxusu çıxacaq. Ve bilərzik salatı, nı ve bilərzik salatı, nı, o kadar nı hərfi. Mən isə sevimli tamaşaçılarımız hemen dəvət etmək istəyirəm bizim fitness trenerimizi. Səidə studiyamızda olacaq. Mən bayağı orada bilirdi. Ya Səidə dedi, deyirəm niyə? Səidə dedi. Bax belə, Səidə dedi. Dedim ilə sənin olduğuna sənə Səidə dedi. Ne Səidə dedi? Səidə, bax, Səidə dedi, Səidə dedi. Hə, yaxşı. Səidə! Xoş gəldin. Necəsiz? Sağ olun. Xoş gəldin Səidə xanım. Sağ olun, xoş gəldin. Necəsiz Səidə? Yaxşı, siz necəsiz? Yaxşı. Özün necə istəyirsən? Yaxşı. Sən də biraz qriplənmisən deyəsən? Biraz nasazam məndə. Biraz. Nə olub bugün hamımız yəni şey eləyirik. Bu kimdir? Qızım. Hə? Qızım? Qızı varmış. Ay maşallah. Qızı da varmış. Neçə yaşın var sənin? 25. 25? Hı-hı. Ay elə bildim 15 saat yaşı. Hey de. Bəli. Sən bilmirsən aparıcılara heç nə tapışırmazdı ha? Necə? Orada dedim mən sayda orada dedim. Orada neydi gizli gizli dedi. Sən bilmirsən? Sən bilmirsən aparıcılara heç nə tapışırmazlar. Özdə xüsusən də çiçəyə. Hət-hət olsa, keyfi də heç yoxdur. Yaxşı, təki dərdin Səidə olsun. Səidə, Səidə. Yaxşı. Səidə, başlayaq fitnesslə. Yəni, fitnesslə necə məşğul olmalıyıq? Həftədə neçə dəfə olmalıdır? Əgər işimiz çoxdursa, sürekli olaraq çalışırıqsa, kompüter qarşısındayıqsa, nə edək, necə edək? Yəni ki, ümumiyyətlə fitness sağlamlıqdır. Yəni hamı məşğul olmalıdır ona. Yəni istəyir vaxt olur. Vaxt əgər kimsə işdən vaxt ayırıb məsələn gəzə bilər, yəni yürüyüşlər eləyə bilər. Yəni sırf sağlamlıq. Nə qədər yürüyüş məsəl üçün yeriməyə nə qədər məsləhət görürsən? Bir saat təxminən təmiz havada yürümək. Tempo nə qədər olmalıdır? Mən rica edirəm, tempo burada göstərə bilərsən misaydə. Yəni istəyirəm ki, çünki çox vaxt biz də burdan səslənib deyirik ki, tempolu yerimək olsun. Amma gəl birlikdə. Tempolu yeriməkdən əlavə də nəfəs almaq, düzgün nəfəs almaq. Onu sən bizə bir göstər. Bax, sevimli tamaşaçılarımız, bir diqqətiniz burada olsun. Templi yerimək deyəndə biz, yəni fitness müəllimlərindən söhbət gedir. Nəyi nəzərdə tutular? Templi yerimək nədir? Necə yeriyəcəyik? Onu indi siz Səidə göstərəcək. Səidə, buyurun. Yəni nəfəs almaq. Nəfəsi də göstərəcəksən, buyur. Qolların hərəkəti önəmlidirmi? Əlbəttə önəmlidir. Niyə önəmlidir qolların hərəkəti? Yəni bu hər əl hərəkət elədikcə bu arxa hissədə, kürən hissəsindəki fiillər. Buradakı arıqlar, bunlar da arıqlayır yəni. Hər bir, yəni təkcə belə gəzdikcə ayaq bura, bura, bel hissəsi gedir. Yəni ki, belə əllər tərpəndikcə. Amma çox qəribədir. Bilmirəm, yəqin ki, tamaşaçılar da ona diqqət edir. Bir müddət yeriyəndən sonra, məsəl üçün əvvəl başlayırsan yerimə belə edir. Bir müddətdən sonra inanılmaz bir dikliyə mənə gəlir səndə. Və istərsəniz yeriyəndə bu şəkildə yeriyirsən, deyil mi? Onu artıq insanlarımız o şəkili alandan sonra fitness yürüməsinə alışıb deməkdir. Yaxşı, yerimə bandında o temp nə qədədir?
Temp o baxır insanın həm boya baxır. 4.8. 4.4 əslində müalicəvidir. Müalicəvidir. Yəni belində onurğasında problem olanlar, yəni belə tutub, yəni orada yeriyəndə, yəni onurğa üçündür. Yəni müalicəvidir. 4.4 onurğa üçün müalicəvidir. Söhbət bantdan gedir, yerimə bandından. Qaldırmaq nədir? Yerim tempolu. Yəni boya da baxır çünki ayağın uzunluğu var. Yəni məndə neçədir? Yerimə bandından heç olmur. Siz haradasa 6-7 ilə gedə bilərsiniz. 6-7-yə çıxanda qaçıram. Yox. Mən şəxsən özüm 6-6 ilə gəzirəm. Sən də çox sağalda, yəni fitness müəlliməsən elədin ki. Bax, mən normalda 5.3-6-7-yə çatanda 5.6-ya, 5.6-7-yə çatanda onda düzgün nəfəs almırsınız. Hə, onu ala bilmirəm. Düzgün nəfəs alsanız, yəni ki, belə qaçmaq, yəni necə nəfəs alım mən? Düzgün. Burnumuzla alırıq, ağzımızla buraxırıq. Bu burunda yoxdur ki, bağlıdır. Sevgili tamaşaçılar, bir sujetimiz var fitness haqqında. Onu izləyək, bəlkə saydəyə bir çay verdim. Kosmetolog və ya plastik cərrahı müraciət etmədən də cavanlaşmaq olur. Necəmi? Fitness. Bəli, bəli. Fitnesslə məşğul olaraq cavanlaşa bilərsiniz. Nəinki cavanlaşmaq, hətta ömrünüzü də uzada bilərsiniz. Tədqiqatlar göstərib ki, həftə ərzində 75 dəqiqə idmanla məşğul olmaq ömrü 2 il uzadır. Ruh və bədən sağlamlığınız fitness sayəsində nizama girəcək. Hər gün daha yaxşı görünüb, özünüzü daha yaxşı hiss edəcəksiniz. Mütəmadə aktiv olmağı gündəlik həyatınızın bir parçası etdiyiniz zaman, pilləkanları çıxdıqdan sonra yorulmayacaqsınız. Ailəniz və dostlarınız da həftə sonları bir araya gəlmək üçün özünüzdə daha çox enerji hiss edəcəksiniz. Özünüzə güvəniniz də artacaq. Fitness sayəsində dözümlülük, elastiklik və gücünüz də artacaq. Hə, bir də fitnessdə məşğələ zamanı serotonin adlı xoşbəxtlik hormonunun istehsalı tezləşir. O isə depresiya və stresin qarşısını alır. Nə qədər doğrudur yerimə bandında hərəkət etmək və yaxud həyətdə hərəkət etmək? Fərqi nədir? Məsəl üçün, çox vaxt fitness müəllimləri deyirlər ki, yerimə bandında deyil də həyətdə hərəkət edin. Arasındakı fərqi özünüz də görəcəksiniz, arıqlama barəsində. Sən nə deyirsən? Bayırda yerimək daha yaxşıdır. Niyə? Çünki təmiz nəfəs, təmiz hava alırıq, nəfəs ciyərlərimiz açılır. Bütün nəfəs birinci növbədə çox vacibdir. Nəfəs almaq, o yəni bayırda gəzmək daha yaxşıdır ki, fitness zalında məşq eləmək. Yəni vaxtı olmayan, yəni hava şəraitini nəzərə alaraq da, yəni ki, zalda məşq eləmək. Nə qədər zamanda arıqladırsan, məsəl üçün, fitnessə gələn insanları? Yəni o çəkidən asıldır. Çox ki, 60 kiloluq birisi gəlir. 10 kilo nə qədər zamanda arıqladarsan? 10 kilo harca 3 ay çəkəcək. 3 ay çəkəcək. Niyə bu qədər çox çəkir? Çox çəkir, çünki sağlam arıqlamaqdır. Yəni birdən-birə o ay ərzində 6 kilo arıqlaya bilər. Prosta onu təzdən əlavə götürəcək. Ay, yenidən qaytaracaq. Hə, bəli. Sadəcə fitnesslə mi arıqladırsan sayda, yoxsa ümumiyyətlə hər hansı bir dieta mı verirsən? Yox, dieta deyəndə ki, insan bu xanımlara dieta versən, deyir ki, gedib eləyəcəm, amma heç kim heç nə eləmir. Yəni ki, eləyirik, niyə eləmişik? Yox, heç kim heç nə eləmir. Yəni bir gün saxlayırlar, iki gün saxlayırlar, tam bir həftə, 10 gün saxlayan, yəni ki, bu qız məndən yola getmir, ha? Mümkün deyil. Dava-dava deyil, ha? Bu qız dava-dava deyil, ha? Yəni, əslində, gündə 5 dəfə qidalanmaq lazımdır. Səhər yeməyi vacibdir. Saçların öz saçındır. Bəli. Bəli. Dınaqları bə? Onlar da özümündür. Kiprikləri? Hansı özündür? Təbii də şey. Burnundakı var, indi onu çıxardaraq. Zəyirə. Zəyirə, yaxşı. Yəni, dieta... Hə, yaxşı. Qəbul edədim ki, bəzən dietanı qəbul etmək, dieta... Yəni, düzgün qidalanmaq lazımdır. Nələr yeyək, nələr içək? Yəni, bax, biz yemək yiyən kimi üstündən başlayırıq sırası çay içməyə. Düzdür. O dəqiqə, yəni çay içmək olmaz. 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 Nə qədər ara versin? Ən azından heç olmasa yarım saat keçməlidir üstündən. Çay üçün. Bir də ki, yemək yiyəndə çoxları belə oturub yiyir. Yəni, onu da düzgün oturub yemək lazımdır. Onun nə adiyyatı var? Yəni, bir də yemək yiyib qutarandan sonra, aradası 1-15 dəqiqə əllər yuxarı qalxızıb, yəni düz belə söhkən, düz yanında, onlar da o yemək də tez həzm olur. Dəyəm, bura gəl. İndi o zaman onu səni göstərək. Gəl buram. Burada otur. Yeməyi necə yiyəcəyi onu göstər. Yeməyi bizim çox cəmatımız belə yiyir də, yəni oturub başını salıb, belə əyilmiş formada. Əslində düzgün yemək lazımdır. Bir də ki, çoxlu çeynəmək lazımdır. Yemək yəndə necə dayanırsan, onu deyək. Düzgün belə.
Yani bir düzgün olsun. Yani qaşıq gəlir də bura. Yəni ağzımız getmir. Sən bir də elə əyləyən yerdə şəklini çəkib mənə yollasa buradan göstərəcəm. Hə, yəni bu şəkildə dik, aha. Durduq, yəni yeməyi bitirdikdən sonra. O zaman bir zəhmət olmasa orada o divarda göstərəcəm. Necə yəni belə düz divarda əlimizi yuxarı qaxızırıq belə. Düz belimiz bura, yəni bu belin tam ayaqlar, olur. Tam ayaq topu o hissələrdə yəqin ki yəni ki birləşmiş olur. Aha. Bu bel də tam burdan, tam bu ara boşluq olmalıdır. Aha. Yəni burdan əllərimiz yuxarı, yəni yuxarı dartınırıq. Dartın biraz, xahiş edirəm, göstərərək. Belə. Qal bu şəkildə. Nə qədər qalıram bu şəkildə? Hardasa bir baxır qalmaq şəklində. Elə insan var 3 dəqiqə qala bilir. Biz gedək üzgüçülüyün faydalarına baxaq. Mütəxəssislər araşdırma zamanı müəyyən edib ki, üzgüçülük bir çox xəstəliklərin müalicəsində müsbət təsir göstərir. Məsələn, asma xəstəliyində, belə ki, üzgüçülük ağciyəri genişləndirir. Bu da asma xəstəliyinin yaxşılaşmasına səbəb olur. Üzgüçülük aerobik bir idman olduğu üçün diabet xəstəliyi riskini azaldır. Üzgüçülük nəticəsində insan bədənində olan əlavə çəkilər atılır. Tədqiqat göstərir ki, insan əgər davamlı olaraq üzgüçülüklə məşğul olarsa, həftədə 500 kalori itirə bilər. Stres atmaq üçün üzgüçülük ən effektiv üsul sayılır. Belə ki, üzmək bədənə sakitliyi bəxş edir, zehni rahatladır və tənəffüsü dərinləşdirir. Bununla da bitmir. Bəs üzgüçülüyün ömrü uzatdığını bilirsiniz? 20-90 yaşlarında olan insanlar arasında aparılan tədqiqatlar göstərib ki, üzgüçülüklə məşğul olanların ölüm faizi başqa idmanla məşğul olanlardan daha azdır. Sən o aerobika məlmələrindənsən ki, belə eləyirlər. Bu hərəkəti eləyin, öz oturur. Nədə bu hərəkəti eləyin, öz oturur. Yox, mən tələbələrimlə bir yerdə məşq eləyirəm. Tələbələrlə bir yerdə məşq eləyirsən. Bura gəl, Saidə. Bax, bizim burada şanlı ilaçda belə bir şeyimiz var, bax, qırmızı bibər. Bax, bir dənə buna. Bu qırmızı bibərdən hazırlanır. Bunu məsəl üçün mən saunada bədənimə sürtüb otursam, mən yaxşı. Bunu sürtüb hətta fitnesslərlə məşğul olmaq olur. Aha. Yəni ki, xüsusi eşortman var, fitness, saun, eşortman. Bunu sürtürsüz, yəni müəyyən qarın hissəsinə, ayaqlardır. Aha. Bunu sürtüb. Otursam daha yaxşı və selülitsiz qaşıyalım. Yəni, ən azından təriyə bilməyən insanlar bundan istifadə edin. Yəni. Və qırmızı bibərin faydası da var. Bu antiserolit müdür, serolitləri də götürür. Selülitləri də götürür. Sən bir daha dəvət edəcəm, mütləq. La fitnessə özüm də gələcəm. Buyurun. Sən məni 7-8 kilo çay arıqlatma, görsən taşlarını kəstirəm, o canlı yayım da. Sizdə kişilərsində var mı? Var, var. Nə oldu bursa birdən birə? Mən götmək istəyirəm. Götmək istəyirəm. Kişilərlə kişilər məşğul olar, yeri yer. Aa, doğrudan laf etməzsə, qadınlar günü ayrıdır, bunu çox bəyənirəm. Kişilər günü ayrıdır. Bəs mən onu soruşmaq istəyirdim. Qadınlar günündə bir dənə kişi milçək görə bilməzsiniz, yəni laf etməz. Aa, təşəkkürlər sayıda, minnətdarım. Yola deyirəm ki, sevimli tamaşaçı, mən yaxşı dəyişik ki, məndən incimirəm. Mən belə bir aparcı belə eləsən, o vici yarım çıxıb gedərəm. Yaxşı, sən eləyərsən, sən eləyərsən. Amma səmimi olduğumu yəqin bildikləri üçün. Hamı səni sevir. Hə, təşəkkür edirəm ustam. Ustam, keçəcək mi salatımıza? Bu salatı içinə gedənləri deyim. Aqa, mən sponsorlarla danışım. Danış. Çox sağ ol. Sən danışmalısan. Smək, məndən hamı soruşur. Boşuna soruşmurlar. Və bir şeyini qeyd etmək istəyirəm ki, görmüş olduğunuz Smeg markasının hər bir, baxın, düşünün şrupunu, heç bir şey demirəm, hər bir detalı o qədər keyfiyyətlə hazırlanmışdır ki, Smeg-in hər bir alacağınız kiçik tosteri belə, usta imkan ver göstərsinlər, kiçik tosteri belə, o qədər keyfiyyətlə hazırlanmış və elə bir dizayna malikdir ki, Smeg-i dünyada seçməyənlər yoxdur. Ağıllı insanlar Smeg-i seçir. Bir dəfə pul verim, ömrü boyu yanımda olsun, deyir. Zövqlü insanlar onu seçir. Çünki Smeg-in mətbəxə verdiyi dizaynı başqa heç bir marka verə bilməz. Və ən əsası... Keyfiyyəti. Keyfiyyəti və dizaynı, dizaynı. Smeg, mən deyərdim ki, brendlərin şahıdır. Bəli, şanlı ilaca doğru gedirəm. Şanlı ilaç, sevimli tamaşaçılarımız, ağrılara qarşı yanınızdakı ən dəyərli güçdür. Ateş düşürücü görmüş olduğunuz bu qızdırma düşürücü bantlardan istifadə etməklə nərələrimizin, baxın,
o zamandan getirdiği Türkiye çareler sadece daha farklı ve daha güçlü bir şekilde şanlı ilaçta. Ağrılara karşı yalnızdaki şanlı güç. Baby zuzu zuzu baby baby zuzu zuzu baby. Biz baby zuzunu seçtiğimiz zaman bizim oğlan uşaqlarımız ve kız uşaqlarımız için ayrıca hazırlanan bezler bizim körpelerimizin geleceği için saadettir. Saadet beraberdir baby zuzu. Xoşbəxt analar, xoşbəxt körpələr, bəxtəvər atalar. Cibləri dolu. Ustamın yanındayım. Ustam! Bəli, salatımızı deyim. Bilərdik də. Deyim, nox sponsorlar deyim, sorun deyim. Hə, mən heç nə, mən nıqdan danışacaqdım, amma sən deyim. Gəl, salatdan danışaq. Hə, salatdan danışaq. Salatımızı, bilərdik salatını hazırlamaq üçün bizə lazımdır. Toyuq filesi didirik, qoz, əlbəttə ki, nar. Sonra yer kökü, çuğundur, yumurta və kartof. Kartof. Deməli, toyuq filesi, qoz, kartof, çuğundur, yumurta, kök və nar. La salatı. Bir də mayonez. Bilərdik salatı. Bir də mayonez içərisində əlavə edəcəyik. Yaxşı, onda məndə bir sujetimiz var, onu təqdim edim. Arıqlamaq üçün nələrə yox deməli. Artıq kilolardan bir dəfəli azad olmaq asan olması da mümkündür. Sizə arıqlamağın real vasitələrini deyəcəm. Tədqiqatlar göstərir ki, greyfrut pəhrizi artıq pilləri əridir. Əgər siz şam yeməyində həddindən artıq qida qəbul etmişsinizsə, o zaman greyfrut yeyə bilərsiniz. Mədədə hiss etdiyiniz ağırlıq tez bir zamanda keçib gedəcək. Meyvənin yarısında cəmi 39 kalori var. Balqabaq arıqlamaq istəyənlər üçün əla tərəvəzdir. Onun tərkibində 40 kalori var. Yağsız maliyyəti arıqlamaq üçün tədbiq olunan pəhrizlərdə xüsusi yer tutur. Əvvəla bu məhsul sağlamlıq üçün vacib olan zülallarla zəngindir. İkincisi isə zülallar karbohidratlara nisbətən daha yaxşı həzm olunur. Həm də bir parça ət insanı daha tez doydurur və aclıq hissini öldürür. Yaşıl çayda arıqlamaq üçün istifadə olunan ən yaxşı təbii vasitələrdəndir. Yaşıl çay orqanizmdə maddələr mübadiləsini gücləndirir, həzmi sürətləndirir, piyləri parçalamağa kömək edir. Nəticədə də bədənin xarici görünüşündə yaranan problemlər aradan qalxmış olur. Sevimli tamaşaçılarımız, bugün studiyamızda çox dəyərli bir sənətkar var. Sözün əsl mənasında sənətkar. Düzdür, bəzən hər kəs üçün söylənilir o söz. Amma mən vurğulayaraq deyirəm ki, sözün əsl mənasında sənətkar. O bir xalq artistidir, həm də xalqın sevimlisidir. Həm də o ürəyimizdəki yanğılı mahnıların sahibəsidir. Düz danışmağın söhbətləri də bir başqa aləmdir. O bizim Nisə xanımdır. Hoş gördük, hoş gördük, hoş gördük. Hər vaxtınız xeyirli olsun. Şey xanım, yaxşıyam, yaxşıyam. Maşallah, çox yaxşısınız. Bu qədər belə işlərliklə məni təqdim eləməyin özündə mən bir istilik gördüm, yəni qonaq olun verilişində. Bir istilik gördüm, salamlayıram hər kəsi, bizi izləyənləri. Amma düzünü dedim Nisə xanım. Hamısını. Düzünü dedim, mən hələ sizin ifa etdiyiniz o ürək yanğılı mahnıda duyğulanmayan insan görməmişəm. Hə, duyğulanmayan varsa artıq onun ürəyində bir problem ola bilər. Açıqlama gətirə bilərəm bu fikirlərə, yəni ki, başqa suallar yoxdursa əgər. İçtənliklə və duyğusallıqla söylənilən mahnıların anlamı bir ünvana gəlir. O da gərək duyasan, hiss eləyəsən, özün inanasan və dinləyicini inandırasın. O da əsasən vurğulanır mənim lirik mahnılarımda. Lirik mahnılar belə bir dünyadır ki, hər kəs poeziyanı, yəni poeziyanı sevən, lirik mahnıları sevən hər bir kəs oxuduğu mahnılarda bir fəlsəfə axtarır. Və bir sənətkar olaraq, sənətkar demək bugün dəb düşüb deyə, amma sənətçi demək istəmirəm. Çünki mən pinəçi deyiləm, mən dükançı deyiləm, mən... Yəni ki, belə, yəni bu işin, bu karın peşəkarıyam mən. Ona görə deyirəm ki, öz növbəmdə hər oxuduğum, oxuyacağım mahnı üzərində fikirləşirəm. Söz çəkisi uyğun gəlməlidir, qəlbə yatan məlhəmlik uyğun gəlməlidir. Dinləyici, əlbəttə ki, ziyalı dinləyicidən söhbət gedir.
peşəsindən asılı olmayaraq, ziyalı dinləyici oxuduğun sözlərin fərqində olur və ona görə inanır. Əslində baxsanız, mən oxuduğum mahnılarda elə bir səs türkləri eləmirəm. Elə bir, belə rus demiş ki, grandiozlu belə bir xırdalıq eləmirəm. Mən onun içtənliyinə fikir verirəm. Yəni, beynimin, ürəyimin və səsimin vəhdəti ilə oxuyuram deyə belə alınır. Ki, sizə çox sağ olun deyirəm, bunu açıqladınız. Bunu qeyd elədiniz. Nisa xanım, o zaman belə bir şey soruşum. Əgər sizin çox böyük bir xoşbəxtliyiniz olsaydı, bu o mahnılarda bizim ala bilməyəcəyimiz enerji, duyğusallıq ola bilərdi mi? Mütləq ola bilərdi. Çünki çox xoşbəxt insan olmaq olmaz. Təbii ki, biz istərdik hər bir insan çox xoşbəxt olsun. Yəni, özünü hansı yöndə istəsən, hansı aspektdən istəsən, görsün ki, xoşbəxtdən. Amma o böyük xoşbəxtlığın içində böyük bir bədbinlik var və bədbəxtlik deməzdim, bir miskinlik var. Hər bir qadının, hər bir kişinin içərisində bir miskinlik var. Yəni, natamamlıq var. Yaşamında, işində, peşəsində, məsləkində, ictimaiyyət arasında. Biz düzgün anlayaq bunu, mən kompleksə yönəltmirəm bunu. Ona görə insan özünü xoşbəxt hiss edə bilmir. Hər tərəfdən xoşbəxt olsam belə, o miskinliyi duyanda tam bir müğənni olaraq mən onu ünsiyyətə, diyaloga istinadən demirəm, sırf onu yönəldirəm oxuduğum mahnılara. Oxuduğum mahnılarda dərdimi, acımı, bədbinliyimi, sevincimi, kədərimi göstərməyə çalışıram. Yəni, nə qədər xoşbaxt olsam da belə, yenə də görürsünüz ki, əlbəttə başqalarından fərqlidir mənim xoşbaxtlığım. Mən ona başqa bir ad verərdim. Belə. Nisa xanım, bugün sizə çox təşəkkür etmək istəyirəm ki, bugün buradasınız. Özəl gününüzdə bizimlə birlikdəsiniz. Bizimlə bərabərsiniz. İndi o özəl məsələyə məqama toxunacağım, amma bir şey də söyləmək istəyirəm, sevimli tamaşaçılarla bölüşmək istəyirəm. Bilirsiniz ki, sənətkar, doğrudan da sənətkar böyük şeydir. Böyük sözdür və bu sözün altında bir çox şeylər yatır. Mən Nisa xanımın sənətini çox sevirdim. Amma özünü nə zaman sevdim? Bir gün bir proqramlardan birində Nisa xanım qonaq idi. Nisa xanım səsimdən zənn edərsən, məni tanıdı. Və Nisa xanım özü mənə yaxınlaşıb dedi ki, ha, səni çox istəyirəm, ay çiçək. O gündən sonra mən dedim ki, yox, sənətkar belə olmalıdır. Çox sağ ol. Və sizə qarşı o qədər bir simpatiyam, o qədər bir sevgim yarandı ki. O bilsən nə idi, çiçək? O nə idi? Mən bilmirəm. Mən deyim də. Sən mənə də deyəcək, səni çox istəyirəm, mən də sevinərəm. Yox, mən ümumiyyətlə insan pərvərəm, çox insan pərvərəm. Bunu yazmaqla da bitməz, deməklə də vaxtımız çatmaz. Gələndə gördünüz də, mən... Hamını öpdü. Bilirsiniz niyə görə? Mən ailədə bu tərbiyəni görmüşəm uşaqlar. Belə bir atam da, anam demişə mənə deyirdi ki, Allah cəmrənə rəhmət etsin. Deyirdi ki, hər şey salam mələkimdən başlayır. Bir insan ki, sağlam haqq salamı qoruya bilirsə, onu görə bilirsə, o salam onu çox uzaqlara aparacaq. Və mən də üstünə onun yağını, balını, duzunu qatdım. Qatdım dedim ki, salam, salam, nədən bu uşaqlarla mən belə daha səmimi görüşməyim? Yəni, evladım yaşında olanlar var, qardaşım, bacım olan yaşlılarım var ki, onlarla bir şey var da, insan məsləkinə arxalanıb da ki, mən bu məsləyim, bu peşənin sahibiyəm, da məndən yoxdur, mən dünyada bir dənəyəm, məndən yoxdur kimi gəzmək olmaz. Çünki Allah Taalanın qarşısında bütün insanlar ayrı məsləklərə mənsub olsalar da belə, amma Allah üçün hamısı eyniyik. Və mən nədən çox sevdim? Mən insanları səsi ilə daha çox tanıyıram. Mən radio, efir vasitəsində radiodan eşitirəm ki, belə bir... Ay Allah, nə gözəl, nə gözəl. Güllər xanıma, maroja nə deyəcəyəm məsələsi? Yəni, səslə insanları mən tanıyıram, qəbul edirəm. Və gördüm, təbii ki, səslə bağlı hər kəs qulaq asır, əla bu mahnı istədilər, o təbriklər oldu. Amma mən həmişə qulaq asanda, inanın ki, veriliş yadından çıxır, mövzu yadından çıxır çox zaman. Və mən o aparıcının səsinə fikir verirəm, onun dünyasına girirəm deyə. Nisa xanım, nə zaman görsəm deyəcəm,
Mən səni çox sevirəm. İnanın mən o vaxt. Gördüm də dedim də. O vaxtdan sizə vurğunam. Mən sizi çox sevirəm. Hər dəfəsində gördüyüm zaman hansı bir proqram olsa ki, mütləq ki orada qonaq olur. İlk sizin adınızı çəkirəm. Səxam gəlməlidir. Səxam gəlməlidir. Zəng vururuq. Vaxtı olan kimi gələcək. Vaxtı olan kimi gələcək. Nəhayət ki bu özəl gün mənə nəsib oldu. Mənə qismət oldu ki sizin bu gününüzdə. Çox təşəkkürlər. Çox təşəkkür edirəm. Mənim səsimi sevdiyinizi bilirəm, amma bu andan etibarən sevməyəcəksiniz. Çünki mən sizə bir şey oxumaq istəyirəm. Doğrudan? Happy birthday to you. Happy birthday to you. Çox sağ ol, çox sağ ol. Happy birthday bizdə yoxdur. Happy birthday to you. Abdülünüz mübarek olsun. Olsun. Çok teşekkür ederim. Size çok sağ olun. Çok sağ olun. Çok sağ olun uşaqlar. Çok sağ olun. Çok güzel. Büyük kız olasınız. Hemen geçiyor ha. Happy birthday. Resne şamifleme. Çok sağ olun. Çok minnettarım can. Happy birthday. Bu tortu xüsusi olaraq Nisə xanım üçün hazırlamışıq. Arzu tutun. Adının baş hərfi. Arzu tutun. Arzu tutun. Gözünüzü yumun, arzu tutun. Bayağı biz xoşbəxtlik ifadəsi işlətdik. Mən istəyirəm ki, hər birimiz, tək mən yox, hər birimiz İçimizdə, qəlbimizdə hansı xoşbaxtlığı gözləyirik? İstər sağlamlıq baxımından, istər maddiyyat baxımından hər kəsə Allah Teala o xoşbaxtlığı nəsib eləsin. Çünki bu zamanı elə bir zamanədir ki, mənə gülməsinlər və irad tutmasınlar və deməsinlər ki, Nisə xanım üçün meyyar puldur. Xeyr, pul deyil. Mənim üçün pulun nələrəsə yararlı olmağı əsas meyarlardan biridir. Hər kəsə can sağlığı və bol-bol qazanç, ruzu arzu edirəm. Çünki eyni anda gedir də dualar göyə. Bəli, bəli. O zaman gözümüzü yumaq və hər kəsə can sağlığı, ruzu bərəkət. Və üfləyək. Bir, iki. Bravo! Çox sağ olun, çox sağ olun. Təbriklər. Nisə xanım, sizin haqqınızda bir sujetimiz var. Onu izləyək və sonra qayıdaq sizcə. Öyləmi? Xalq artisti Nisə xanım Qasımova. Onu başqa cür təqdim etməyə ehtiyac yoxdur. Bu vaxta qədər ifa etdiyi mahnılar onu bir sənətkar və şəxsiyyət kimi xalqa təqdim edib. Öz varlığını və şahanəliyini hər vaxt qoruyub, saxlayıb. 8 yaşında Bənövşə Uşaq Xorunun heyətinə qəbul olan Nisə Qasımova çox keçmir ki, bütün peşəkar musiqi heyətinin diqqətini özünə cəlb edir və 9 yaşında xorun gənc solisti olur. Daha sonra Lalə Qızlar ansamblına solist kimi dəvət olunan Nisə xanım az zamanda baş döndürən uğurlara imza atır və beləliklə Azərbaycan musiqisinin əfsanəvi nümayəndəsinə çevrilir. Nisə Qasımova bugün də çox sevilir. Dillər əzbəri olan mahnıları indi də sevə-sevə dinləndir. Bu arada səhnəmizin gözəl xanımı bugün ad gününü qeyd edir. Ona həyat və yaradıcılığında bol şans arzu edirik. Smeg'in dünyasına mütləq siz də qonaq olmalısınız. Qonaq olun, çünki Smeg sadəcə keyfiyyəti deyil, eyni zamanda bir-birindən fərqli çeşidləri ən özəl dizaynlarla sizə bəxş edir. Smeg, bizim dünyamıza göz ataq. Smeg, dünya şöhrətli İtalyan mətbəx avadanlıqlarının istehsalçısıdır. Smeg, hər bir avadanlığın istehsalında bütün incəliklərə, detallara, dizayna və materialların seçiminə xüsusi diqqət yetirir. Əllinci illəri unutmayan və yenidən dəbə gətirmək istəyən müştərilərimiz üçün 50-ci illər seriyasını təqdim edirik. Klassik avadanlıqlarımızda istifadə olunmuş 24 əyarlıq qızıl və Swarovski daşlarla işləmələr onları daha da özəl və seçilmiş edir. Siz Smeg-i seçməklə mətbəxinizi hər bir avadanlıqla təmin edə biləcəksiniz. Müzik
Siz Smeg'i seçməklə özünüzü bir anlıq İtaliya mətbəxində hiss edəcəksiniz. Telefon 012 440 4450 055 450 52 53. Ünvan Hənifə Ələsgərov küçəsi 35. Şanlı ilaç. Azərbaycanda bir çox apteklərdə şanlı ilacı tapa bilərsiniz. Şanlı ilacın görmüş olduğunuz sevimli tamaşaçılarımız bax bu bandlarından, plastirlərindən istifadə edərək müəyyən yerlərinizdəki ağrılardan da qurtula bilərsiniz. Gördüyünüz kimi bizim tək bir fərqimiz var. O da bax bu şəkildə açdığınız zaman qoxusunu hiss etdirib həm də müəyyən nöqtələrinizə, ağrılarınıza vurursunuz. Anında effektini, anında sevimli tamaşaçılarımız ağrılara olan, ağrılara qarşı olan gücünü hiss edirsiniz. Artıq Azərbaycanda baby zuzu deyəndə doğrudan da insanların üzündə bir təbəssüm olur. Amma indiyə qədər bez deyəndə ələxüsusda bəylər uf, yenə bez deyirdilər. Artıq hər büdcəyə uyğun qiymətləri ilə baby zuzu həm də övladlarınızın sağlığını düşünür. Övladlarınızın gələcəyi üçün yalnız baby zuzu 050 555 29 28. Təkrar edirəm. 050 555 29 28. Yeni partiyamız yoldadır. Baby zuzu. Və mən təşəkkür etmək istəyirəm sevimli tamaşaçılarımız. Elə burdaca, bu andaca Lady Charm-a şarmla görünək, şarmla geyinək, hər zaman şarmımızla seçilək. Minnətdaram saç düzümümə görə, stilist ülkərə və vizajıma görə Aynur Talıblıya. Çox təşəkkür edirəm, minnətdaram Jasmine Beauty Center-ə və ax çiçəyim. Çox sağ olsun ki, hər özəl günümüzdə yanımızdadır. Həyatınız da çiçəklərlə bəzənsin. Sujetimizi izlədik və studiyamızdayıq. Sevimli tamaşaçılarımız Nisə xanım bugün bizim qonağımızdır. Nisə xanım, heç unuda bilmədiyiniz hədiyə. Heç unuda bilmədiyim hədiyə? Səmimi, səmimi, səmimi. Vallahi. İllər öncə də ola bilər. Üzüyü ola bilər, sırxı ola bilər. Yox, əlbəttə ki, hər bir qadın hər bir qadın haqqında danışmaq düzgündür, amma mən bilirəm ki, qadınlar sevirlər hədiyyəni. Heç kişilər də geri qalmırlar, yeri gəlmir. İndi kişilər daha çox sevir. Bilmirəm, hansı hədiyyə. Mütləq nəsə bir şey olmalıdır ki, ola bilməz ki, bax evdə, bir yerdə, nə bilim, bir hücrədə bir hədiyyə olmasın ki, Nisə xanım hər dəfə ona belə baxır. Adi bir hədiyə ola bilər. Amma elə bir yerdə saxlanmışsınız ki, hər zaman baxıb deyirsiniz ki, bu hədiyənin yeri özəldir. Var elə bir şey, gözlərinizə doxuyuram. Valla var, var, amma biraz... Nədir, yaxşı, nədir o? Belə banal səslənə bilər, belə, yəni ki, çox belə sadə bir şey. Hədiyələr hamısı qiymətlidir, onu mən tam səmimi demək istəyirəm, amma mən çox qəribə bir hədiyə, anam rəhmətliyin hədiyəsi mənə oldu, öz əli ilə. Deməli, neynədi? Neynədi? Köhnə xristal lüstralar yox idi. Biz onları açdıq, yerinə başqasını dəyişdik. Dedi, sən bunları niyə tullayırsan? Bunlardan elə gözəl zinət əşyası düzətmək olar ki, yaşlı adamda o zaman onun 78-77 yaşları olardı. Anam dünyasını 85 yaşında dəyişib. O götürdü həmin o lüstranın, təbii ki, o xristal lüstra idi. Hə, o vaxtın xristalları. Onun muncuqlarından, onun muncuqlarından çox qəribə bir sırğa düzəltdi. Gətirsəydiniz onu, Nisə xanım, taxardım mən. Vallahi taxardım. Amma mən, yəni onu mən... Dəmirlərin əlində qalmışam. Yəni, o əlbəttə ki, taxılmadı. Onu saxlamışsın? Amma onu saxlamışam mən. Onda ki, hədə belə balaca karıbqaya qoymuşam, onun mama özü düzəldi. Yəni, çox qəribə. Yəni, o, bilsiniz niyə görə, özü məni böyüdü, bəsləyib anam, yəni məni məktəbə yola salıb, uşaq xoruna yola salıb, Lalə qızı ansamına yola salıb. Hər dəfə də bilir ki, mən müğənni olacaq. Təbii ki, səsimə etibar və etimad var idi. Və görürdü ki, mən evdə daha onu ona qatıram, bəzirəm, bunu buna qatıram, bəzirəm, gəx belə giyinirəm, gəx hələ giyinirəm. O gördü ki, mənim bütün meyarım giyinmək, bəzək, düzək, aksesuarlar filanlar artıq buna alışmışdı illərlə. Ona görə də. 20 ilə, 30 ilə. Və görürdü ki, o zinət əşyalarını, onu oradan alıram, bunu buradan düzüb qoşuram.
O da ona göre dedi ki, axı bundan sonra bir siz ne oldu? Sonra ben böyle bir şey, Nergis Cabarlı var ASTB'de bizim rejistörümüz, hem de dostumuz bizim. Salamlıyorum. O bizim salamlıyorum ben onu da, yani yeri gelmişken onun benim üzerimde hakkı sayı çoktu. O bana dedi ki, Nisule çoklu şişeler, kristallar, kristallar neler yıksan onu biz toplayalım. Ondan ben şit düzelteceğim. Şitin üzerinde, hele Sovet'in döneminde. Aha. Şitin üzerinde o daşlarına senin adını yazacağım konsertte. O vaxtdan da yığırdık o şeyleri. Anam o bakımdan dedi. Eyni zamanda da babamdan geçen de söyledi. Eylediniz mi bir şey? Yani konsertlerde edirdik böyle o zamanlar. Məhz onlardan. Şişeler, falanlar, güzgüler. O konsertler de var. 80-ci illerin konsertleri var. Sağlık olsun. Ay zaman necə tez gəlib keçir. O zaman biz yeni bir şey yeni gözlürük. Biz kömeklerin işte o kaşlardan. Yani esasız konserde biz yapacağız. Yok yani demek istedim ki düzdür. Ama sizden sonra onda olup da bütün bunlar Swarovski kaşlarla mikrofonlar ne bileyim o adını yazdırın. Çiçeğim ben diyeyim ki Sovet döneminde biz bu şeyleri eriyirdik. Yani Nergis Hanım'la biz bu şeyleri eriyirdik. Göstermek olar ki bana bizim Nisa Hanım benim birinci bunları. Doğrudan bugün ben təəssüf edirim ama çok arzu ederim ki inşallah bu veriliş uzun ömürlü olsun olacak inşallah ve daha büyük bir pavilyonda inanırım ki ekran olsun neden? Çünkü onları göstererek. Bəli. Elə güzel tarihi yaşayan insanlar var ki onların arxivinde tamaşaçıların bilmediği görüntüler var. O görüntüleri yaxşı anlamda. Yani o dedikodu yok, saç yoldu yok falan falan. Yaxşı anlamda o tarihi göstermek lazım. Mesela ben demek olar ki sənətimlə bağlı başıma gələn hadisələrin %90%-ni gizli saxlamışam. Bunlar hamısı arxiv materiallardır. Yəni görüntülər var, danışıqlar var, ünsiyyətim var, diyaloglarım var ki, hansı ki efirdə onlar getməyib. Yəni efirdən kənarda çəkilən çox maraqlı şeylər var. Onları mən gizli saxlamışam, heç kəsin xəbəri yoxdur. Film eləmək olar bunlar. Ha, indi fikrim var, Çiçəyi, fikrim var mənim. Sağlıq olsun, fikrim var. Çünki bu günləri çox müğənilər, yaşıdlarım olsun, məndən gənclər olsun, onlar hər şeyi özlərinə alırlar. Bəziləri deyir ki, şov biznesi mən yaratdım, bəziləri deyir ki, ilk dəfə səhnəyə bu cür çıxan mən olmuşam. Baxıram dekolteyə, görəm ki, yaşıdlarımın arasında mən də ilk dekolteyə giyinənlərdən biri olmuşam və o dekolteyə görə məni efir məkanından vabşi atıblar bir qırağa. Amma bugün baxıb görürəm ki, maşallah, əlhəmdülillah, demək olar ki, bədəndə paltardan əsər əlamət yoxdur deyə müğənilərimiz çıxırlar səhnəyə. Bu nə deməkdir? Yəni, bu kimi şeylər var. Bunlar mənim bilmirdim. Yo, yo, yo. Bax, məsələdirsiniz, şovunun ilk yaratma. Bax, ilk şov proqramı, bax, şov proqramı da siz. Bəli, bəli, bəli. Onları biz yaratdıq, orada mənim öz dəstək həttim var. Nə istəyin, ustam? Nisa xanım, bəlkə də otunu kəsin. Hə, kəsin. Nisa xanım, usta kəsin mi? Yoxsa siz özünüz kəsin mi? Özünü kəsin mi? Durax, gedək ustanın yanına, orada onu bir yana... Özü kəsin sizi. Qoy özü kəsin, az günü olan insan özü kəsər. Hə, yaxşı. Onda siz özdə bolunuzu arzulamışsınız, gəl gedək kəsin. Yaxşı, yaxşı. Bunu kəsin, bir şey də soruşacağım sizdən. Bugün necə qeyd edəcəksiniz ad gününüzü? Kəsə-kəsə söyləyək. O, mən bugün açıqlamaq istəyirəm elə, yəni ki, geri gəlmişkən, heç kəs düşünməsin ki, hansısa bir restoranda, böyük bir ziyafət məkanlarında ad günü qeyd edəcəyəm. Mən ümumiyyətlə, bir dəfə ad günü qeyd elədim anamdan sonra bir restoran məkanında. Peşman oldu? O da niyə görə? Niyə? Niyə? Deyim də, məni evdəkilər məcbur elədilər. Mən çox yoruluram o günlərdə. Amma evdə oturanda mən rahat oluram. İşinizi bilin, məməzlərim. Kim istəyəcək evə gələcək? Hədiyəni göndərin. Hədiyəni göndərin, siz gəlməsəz də. Hədiyə istəmirəm mən, yox. Elə şunu görürsünəm sizə. Hədiyəsiz olmaz. Mən gələsin yazım. Hədiyəni yolluyun. Hədiyəni yolluyun Şeyh Hanım'ın evinə. Ben o üstə girəm. Hardan kəsəyir? Hardan ürəyiniz istəyir, oradan kəsə bilər. Gəl, biri də kəsəyir. Bir gecə kəsək. Qalmışam tək qüquligu. Özüm sizi tək qoyuram ki... Səhnədə. Ya, bismillah. Nə gözəl, nə gözəl. Vay, alqışlar. Mənim adım mübarək. Bəlkə bir gözəl ifa ilə elə Nisə xanımın söyləmək istədiyiniz bir şey var mı? Heyb ki, bizim efir saatimiz azdır, təəssüflər olsun. Elə biz indi başlamışdıq həslində.
Eyb yox, nə olsun ki, nə olsun ki. Heç nə, mən naz edə bilərəm. Mən hər kəsin burada zəhmətinin ağırlığını, çətinliyini bilirəm, onlara rahatlıq, qəlblərində huzur olsun, qəlblərində sakitlik olsun. Deyə bu arzuları deyə bilərəm. Elbəki bayramdır. Aa, bala, sən ad günü. Yox, bayram bizim üçün bayramdır. Həqiqətən bizim üçün bayramdır. Mən çox təşəkkür edirəm ki, mənə dəvət elədiniz. Amma təşəkkür edirik ki, sırf ad gününüzdə bütün bir çox efir proqramlarına yox deyib bizə gəlmişsiniz. Axşam gələk, Nisə xanım sizə. Gəl. Nisə xanımda o zaman gözəl bir ifa işidir və happy birthday de. Nisə xanım, böyük qız olun. Çok sağ olun, çok sağ olun. Çok sağ olun Azim, çok sağ olun Azim. Çok çok sağ olun her şeye göre. Açma gel zülfündeki şaneler.